sizin bu tədbirə dəvət eləməkdə məqsədim odur ki, siz görürsünüz ki, Sevindik də sizinlə həmyaşın bir şagird. Lakin o başqa şagirdlərdən fərqli olaraq nümunəvi şagirddir. Mən onun o Wikipedia səhifəsində gördüm ki, o bütün şəhidlərimiz haqqında, yəni nə qədər bacarırsa, məlumatları toplayır, onların Wikipediyaları yaradır, ailələri ilə əlaqələr qurur, ailələri ilə zəng edir, onlar haqqında məlumatlar öyrənir, onların keçmişi, dədə-babadan hansı nəslə mənsubdur, yəni bunların hamısı ailələrində olan onların vəziyyəti, bunlar haqqında ümumi geniş məlumatlar toplayır. Yəni burada Sevindik uşaqlar 7-ci sinif şagirdi olmasına baxmayaraq, böyük, bəzən böyük yaşda insanların görmədiyi bir işləri vətəni üçün bugün görür. Ona görə də mən Sevindiyi bugün sizə bu tədbirinizə dəvət elədim ki, siz onsuz da Sevindikdə biraz tanışlığınız var. Siz də şəhidlərimiz haqqında məlumatlar, video uşaqlar düzəldib Sevindiyə götürürdünüz. O da paylaşdı sizin videolarınızı. Və bugün istədim ki, belə onlayn tədbirimizdə birlikdə Sevindiklə daha yaxından tanış olaq. O da öz gördüyü işlərdən bizə danışdır, məlumat versin. Yəni, Sevindik, bilirsiniz ki, 7-ci sinif şagirdidir, amma onun neçə dənə kitabları var. Kredo qəzetində neçə dənə məqalələri, mən onun məqalələrini toxuyuram, görürəm ki, heç bir səhvə yol vermədən. Uşaqlar, bəzən görürsünüz, bir dənə kiçik bir inşanı yazanda nə qədər orada səhvlərə yol verir. Amma Sevindik 7-ci sinif şagirdi olaraq o qədər gözəl məqalələr yazır ki, heç bir orada səhvləri olmur, üslubu düzgün olur. Yəni, kitablar müəllifini, şiirlər yazır, vətənini sevir deyə, o kiçik yaşında böyük-böyük işlər görür. Buna görə də, indi istəyirsiniz, birinci sözü sevin deyə verək, o gördüyü işlər haqqında sizə məlumat versin, ondan sonra da siz də bir-bir şəhidlərimiz haqqında bizə məlumatlar verin. Sevindik, söz sənindir, bala. Gördüyün işlər haqqında şagirdlərimizə məlumat verək. Hansı işləri gördün? Hörmətli uğrunda canlıdan keçən şəhidlərimizə, şəhidlərimiz haqqında nələr etdi? Hörmətli Günay müəlliməni və Ağdam rayonunun 149 sayılı tam orta məktəbin 5-5 sinif şagirdlərini ürəkdən salamlayıram. Özüm adına qısa məlumat verim ki, mən 4 kitab və 120-yə yaxın publisistik məqalə müəllifiyəm. Kredo qəzetinin ən gənc ictimai müxbiri və redaksiyasının üzvüyəm. 200-ə yaxın şəhidlərimizə Wikipedia səhifəsi açmışam və şəhidlərimizə onlarla məqalə yazmışam, şeirlər həsrləmişəm və sizinə dediyiniz kimi bu məqalələr Kredo qəzetində dərc olunur, bu şeirlər Kredo qəzetində dərc olunur və mən həmin qəzetlərin saylarını şəhidlərimizin ailələrinə verirəm. Saytların linkini şəhidlərimizin ailəsinin sosial şəbəkələrində paylaşıram. Və bilirəm ki, sizin sinifdən bir neçə uşaq mənim Şəhadət Şərbətin Dadan Şəhidlər layihəmi qoşulublar. Onlardan Alxanova Südabənin, Cəllov Muradı, Sadiqli Sadiqin, Mehin Hüseyninin adını çəkib onlara şəxsən təşəkkürümü bildirirəm. Və bu mənim, bunlar mənim kitablarımdır. Birinci kitabım Dünyamsan Azərbaycan kitabı 2018-ci ildə çap olunmuşdur. Və həmçinin Hərdən Sumaq İstəyirəm adlı ikinci kitabım da həmin ildə çap olunmuşdur. Bu kitab müxtəlif mövzularda, bu kitabda müxtəlif mövzularda olan şeylər var. Lakin bu kitab sırf Azərbaycan mövzusunda əsr olunan şeylərin burada, yəni bu kitabda çap olunmuşdur. Və növbəti kitabım, üçüncü kitabım 2020-ci ilin aprel ayında çap olunmuşdur. Onun Naxçıvanın kitabı. Mən 2018-ci ildə Naxçıvanı səyahət eləmişdim və bu Naxçıvandakı təəssüratlarım barədə bir yazı yazmışdım və həmin yazı bu kitabda çap olunmuşdur. Və dördüncü kitabım Könüllərə Yol Gəzirəm Vətən Müharibəsindən əvvəl çap olunub, 26 iyul 2020-ci ildə çapa imzalanıb, ad günümdə çapa imzalanıb və Vətən Müharibəsindən bir neçə həftə qabaq işığınızı görüb. Bu kitabda mənim yeni şeirlərim, müxtəlif mövzularda olan yeni şeirlərim çap olunmuşdur və 27 sentyabrdan başlayan haqq savaşımızda mən də bu dövr ərzində
çox işlər gördüm, şeirlər yazdım, məqalələr həsrlədim və inşallah həmin məqalələr və şeirlər mənim 5-ci kitabımda çap olunacaqdır. Və mən izninizlə öz işlərimdən bəhsləmək istəyirəm. Wikipedia ilə bağlı işlərimdən bəhsləmək istəyirəm. Mənim Wikipedia ilə tanışlığım avqust ayında başladı. 2020-ci ilin avqust ayında. Və ilk şəhid səhifəm 18 dekabr 2020-ci ildə açdım. Bu səhifə şəhid baş leytenant Cavid Səfəriyə həsr olunmuşdu. Ondan əvvəl mən oktyabr-noyabr aylarında Qubadlının azad edilməz Wikipedia səhifəsini açmışdım. Və sonra Cavid Səfəri səhifəsi, Naim Ağayev səhifəsi, Səid Cəfərov və digər səhifələr açmaqla artıq mən belə qərara gəldim ki, son şəhid səhifəsi açılana qədər mən bu təşəbbüsü irəli sürüm və şəhidlərimizə səhifə açım. İçkin olanlara belə səhifə açdım. Komadan ayrılmayan şəhidlərimizə səhifələr açdım. Siz yəni burada mən səhifələrimi şəhid səhifələrimi görürsünüz. Və mən bununla da qürur duyuram ki, Vətən müharibəsinin ən yaşlı şəhidi olan 55 yaşlı Rafiq İbadova və Vətən müharibəsinin ən gənc şəhidi olan 18 il 4 ay yaşamış Vüsal Novruzoğlu Allah verdi və bu Wikipedia səhifəsini açmışam və bununla mən çox qürur duyuram. Yəni siz görürsünüz bu şəhid səhifələrini. 200-ə yaxın, 200-dən çox şəhid səhifələrini açmışam. Mən sənə minnətdarlığımı bildirirəm ki, sən şəhadət şərbətinə dan şəhadət layihəsinə qoşulsun. İnşallah. İnşallah. Sağ olun. Sevindim. Çox sağ ol. Sənə təşəkkür edirəm bizim tədbirimizə qoşulduğunuz üçün. Borcundur. Çox sağ ol. Sağ ol. Sağ ol.